Hristiyanların Müslümanları aldattığı gün. 1 apreli dünyanın birçok ölkəsi gülüşü aldatma günü kimi qeyd edir. Heç bu günün tarixçəsiylə maraqlanmısınız? Bu bayramın fərqli adları olduğu kimi, yaranma günü ilə bağlı fərqli fərziyyələr də var. Birinci versiya, Hilə günü. 15-ci əsrin sonlarında Səlib ordusu Əndəlüs müsəlmanlarının son qalasını mühasirəyə alır. Qışın soyuq keçməsinə baxmayaraq, müsəlmanlar qalanı qorumaq üçün çox vuruşur. Aylarla davam edən mühasirədən bezən Səlib ordusunun komandiri hiləyə əl atır. 31 mart gecəsi qalanın qarşısına gələrək, bir əlində Quran, digər əlində isə İncil tutub. Bu iki kitabı and içirəm ki, təslim olsanız bu axşam sizə heç bir şey etməyəcəyim deyir. Müsəlmanlar qalanı nəhayət Səlib ordusuna təslim edir. Səhəri gün, yəni 1 apreldə, komandir müsəlmanların öldürülməsini əmr edir. Təəccüblənən əhali ona verdiyi sözü xatırladanda, mən o sözü dünən axşam üçün vermişdim, bugün üçün yox deyir. O gündən bəri 1 aprel Xristiyan ölkələrində hilə aldatma günü, bəzən də axmaqlar günü kimi xatırlanır. İkinci versiya, axmaqlar günü. 1 aprel bəzi ölkələrdə axmaqlar günü kimi qeyd olunur. Aprelin ilk günü zarafat etmək qaydası birinci dəfə Fransada yeni ilin gəlişi ilə əlaqədar yaranıb. 16-cı əsrin ikinci yarısına qədər Avropalılar üçün yeni il həftəsi 25 martdan 1 aprelə qədərki müddət hesab edilirmiş. Həmin həftədə insanlar bir-biri ilə zarafatlaşır, hədiyələr bağışlayır, qonaq gedərlərmiş. Həftənin sonuncu günü, yəni 1 aprel isə yeni ilin ilk günü hesab edilirmiş. Lakin 1582-ci ildə Qriqor təqvimi Yulianla dəyişdirilib və 1 aprel 1 yanvarla əvəz edilib. Təqvimin dəyişməsinə baxmayaraq, əksər fransızlar yeni ili yenə də 1 apreldə qeyd etməyə davam edib. Bayramı yanvarın ilk günü qeyd etməyə üstünlük verənlər, apreldə bayram edənləri 1 aprel axmaqları adlandırmağa başlayıblar. Üçüncü versiya, zarafat günü. Bir səhər Peterburq əhalisi yanğın həyəcanı siqnalının səsinə yuxudan oyanır. Ancaq az sonra məlum olur ki, yanğın siqnalı səhvən verilib. Həmin gün aprelin biri idi. Bu hadisədən sonra Rusiyada aprelin ilk günü zarafat günü kimi qeyd olunmağa başlayıb. Dördüncü versiya, gülüş günü. Bəzi tədqiqatçıların fikrincə bu ənənə qədim Hindistanda meydana gəlib. Çünki 31 mart onlarda gülüş günü kimi keçirilir. Bir qrup tarixçi gülüş gününü Avropa karnavallarında nümayiş etdirilən küçə tamaşaları balagan ilə əlaqələndirir. Bu bayramın geniş səviyyədə yayılması 18-ci əsrdə baş verib. Hazırda dünya əhalisinin 70%-i 1 apreli məhz gülüş günü kimi qeyd edir və dostanışla zarafatlaşır.